Azərbaycan hər zaman İslam Əməkdaşlıq Təşkilatının fəaliyyətini dəstəkləyib, üzv dövlətlər arasında həmrəyliyin, birliyin möhkəmləndirilməsi yolunda səylər göstərib. Bundan sonra da bu işə hər tərəfli töhfəmizi verməyə davam edəcəyik. Bu fikirlər Prezident İlham Əliyevin İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci toplantısının iştirakçılarını ünvanladığı müraciətdə əksini tapıb. Tədbirdə həmçinin qeyd edilib ki, işğal müddətində İslam Əməkdaşlıq Təşkilatı və üzv dövlətlərin ölkəmizin haqlı mövqeyini daim dəstəkləyib. Qəbul ediləcək Bakı bəyannaməsində turizm təhsili, ölkələr arası təcrübə mübadiləsi və əməkdaşlıq, həmçinin işğaldan azad olunan ərazilərdə sülh quruculuğu və yenidən qurma işlərinə cəlb olunma imkanları yüksək qiymətləndirilib. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin turizm nazirlərinin sessiyasında rəhbərlik Azərbaycana keçib. Ötən il işğaldan azad edilmiş əraziləri ziyaret etdim. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Heç şübhəsiz ki, bu dağıntılar oranın turizm potensialına da böyük təsir göstərib. Lakin qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələr tərəfindən də təqdir edilir.